Mən ustadlarla yazışanda bəzən o tələbə vaxtında məsələn deyirəm ki, bəs ustad filan məsələ var, dərsənə qədər imtahanlar filan, sual-cavab. Deyirəm, bəs üzr hesab mən sizi yoruram. Deyir, yox, mənim vəzifəm budur. Mənim də vəzifəm sənə xidmət eləməli idi. Həqiqətən yaxşı bir şeydir o. Yəni əslində bu deyirlər xuddam, mən kənara çıxıram, amma lazımdır da. Xuddam mən üçün çox xidmətliyəm. Xidmətçi də, yəni Allahın evinə xidmətçi. Yəni Allahın evinin hambalı. Biz hamımız içi mən qarşı, başım olma şərti ilə bu Allahın yolunun xidmətçiləri, hamballarıyıq. İmam Peyğəmbər oturardı cəmaatla ki, onların bir də kasıb-küsubla yemək yesinlər. Onlarla bir də çay-çörək yesinlər. Onlardan özlərini ayırmırdılar. İndi hər hansı bir şəxsə, məsələn üçün böyük bir tanınmış şəxsdir, hər hansı bir sahədə, istər din, istər qeyri sahədə ki, məsələn nömrə almaq olmur. Ki, məsələn, bunun qəbuluna düşməli, ay bu filan kəs əl çatmaz, yox, boş söhbətlərdir. Mənlərlə, sənlərlə çox qəşəng vaxtlar da var. Sadəcə olaraq istəmirsən o əlini çatsın. Bu yaxşı bir şey deyil. Yəni, insan, yəni, sənin işin nədir? Xidmət elə də, yəni. Təbii ki, hər insan sənə tərəf yola bilər, deyəsə, 2-4 yazar, burada mən çıxıram. Amma adi halda nömrədir, hə, bu, nömrəm budur. Hə, yaz, zəngilə, sual və soruş. Yəni, xidmət olmalıdır. İndi müəyyən səbəb ola bilər ki, ailə məsələsi, şəxsi məsələ, işinə qədər məcburdur, verməsin, o heç, ona istisna hallar, ona işimiz yoxdur. Amma adi halda sən bir dindarsan və yaxud öz işinin mütəxəssissən, nədir sənin vəzifən? Xidmət. Sənə sual soruşurlar, hə. İmkan müqavə cavab verəsən. Asansa, deyən ki, filan kəs, məsələn, bir kitabı oxuyur, orada var, hər şeyi soruşma. Yəni, həm təbliğ eləyə, həm təbliğ eləyirsən, həm əxlaq öyrəsən, həm də ki, suala cavab verirsən. İndi, ey Zeyd, bu sənin boynundadır. O da deyir ki, Peyğəmbərin görmədiyi işi. Yəni, nə? Yəni, Peyğəmbərin dövrün bu şey olmayıb da. Zeyd dedi, Peyğəmbərin görmədiyi işi, mən necə ilim onu? Belə məsləhət olsa, Peyğəmbər Quran-Kərim yığar da bir yerə. Sonra Ömər deyir ki, Allah hamd olsun, bu yaxşı bir işdir. Sonra Əbu Bəkr danışır. Sən axır nəhayətdə belə deyək də, dilər ki, götürüb boynuna. Mən bu dərsi oxuyanda, sən cavansan, ağıllısan, etibarlısan, Peyğəmbərin vəhy katib olmusan, Quran-Kərim yığ bir yerə. Zeyd deyir ki, narahatdır da, yəni. Mən deyir, dağı qoparsam bir yerindən, bəlkə mən rahat, asan gələr. Amma Quran-Kərim mən toplayım bir yerə, mən ağır məsuliyyətdir. Təsəvvür elə bir dənə hərif o ənbərin olsa, ömürlü rişxənddir də, müsəlman olmayanların, müsəlmana qarşı ki, sənin Quranın təhrif olur. Nə deməkdir bu? Həqiqətən çox incə məsələdir, çox incə. O deyir ki, ən yaxşı, ən ağır rolu rejissor ən yaxşı aktora verər. Ki, məsələn, bunu bu bacaracaq. Əgər bugün sən müəyyən bir iş tapşırılırsa, Allah sən elə məsələ fırlanır ki, gəlir sən boynunda qalır. Ki, sən bugün bunu eləməlisən, təbliğat üçün, cəmaatın məfləməsi üçün, nə. Bil ki, seçilmirsən. Allah hamıya hər şey tapşırmır. Bil ki, fırlanır o iş, gəlir sənin boynunda qalır. Bil ki, sənin boynundadır. Allah o hamıya yüklənməz. Bil ki, sən bacaracaqsan və sən bu işi elə. O gəlmişsə, bu günləri bizə müəyyən bir xidmət tapşırır, çalışır, biz onu canla başla eləyək və sevə-sevə eləyək, minnət qoya-qoya yox, əziyyət eləyə yox, içimizdən gəlmirsə eləməyək, reklam üçün eləməyək. Bəzən beləncədir, o çox təəssüf, məsələn, dini təbliğatlarımızda. Bu da yaxşı şey deyil. Yəni, sevə-sevə elə Allah xatir eləyək. İndi tərəf sənin qədri biləcək, bilməyəcək, sən təhqir yazacaq, sən söyüşləyəcək, o heç, o qaldı qiyamətə. O heç, ona işimiz yox. Amma sənin işin nədir? Xidmət eləməyəlik. Peyğəmbər də öldürüblər, imam da öldürüblər, söyüblər. Bu günləri Allahı söyənlər də var. Eləsinlər də, sonra nə olacaq? Ki, gec-gec hamımız bir gün görüşəcək də. Mümkün mənim bilmədiyim haqq var, sənin bilmədiyin haqqı var, mənim sənin, sənin mənim borumda. Hamısı orada məlum olacaq. Bilərək, bilməyərək, hamımızın təbii ki, səhvi, qüsuru və günahı da var. Mənə çox məqul gəlir ki, niyə Əl-İslam yox? Bunlar niyə Əliyə çağırmadılar? Çox maraqlıdır. Əbu Bəkir, Zeydi çağırdın, hə, Əliyi niyə çağırmırsan?
Yəni hamı səhabələrdir, möminlərdir, savadlı insanlardır, hafizlərdir, məlumdur. Bunlar heç kim danmır. Axı Əli də Əlidir də. Əli niyə çağırmırsan? Çox maraqlı həqiqətən də. İndi niyə çağırmayıb? Cavab verəcək hamısı qiyamətdə. Ya çağırıblar, Əli qəbulləməyib. Məsələn deyirəm də indi. Fakt 50-sini gəlmişik, gətirdi Quran-Kərimi. Yazmışıq izahlarla. Görürük ki, orada adları var münafiqlərin. Bunları səhvləmirlər, lazım deyil. Bizim öz Quranımız bizə bəhs öz Quranımız. İmamda ki, bəs mən oxumuş o da, məndən gətirmək, məndən təqdim etməli. Qəbulləmirsiniz ki, o özü bilərsin. Mən düşsün boynumla. Beləliklə, mən araşdırmalara başladım, bunu zeytdir. Başladım araşdırmalığa və xurma budaqları, nazik daş lövhələr üzərində yazılan, ha belə nə ki yazılıb bu əşyalarda, üstəgəl Zeydin ikinci köməkçisi müsəlmanların sinəsində qorunub saxlanırlar. Nə ki hafizlər var idi, onlar da çağırdım bu iki olan əşyaların üzərinə yazan ayələr, bir də hafizlər. Bu iki nəfərin, bu iki dənə qüvvənin köməkliyi ilə Quranı cəm elədim, yığdım bir yerə.